ata tutulur, simirə sürüklər. Ata oradan bizə məktub yazırdı. Həsənə məktub yazırdı ki, sizdən məktub almıram. 9 ayda sizdən məktub almırdım, doymuşdum Şirincana, ay Həsən, atam yazıb. Hə. Aldım məktubunu, fərz oldu qurban, gərək çıxan müsəllaya, ay Həsən. Bərdənin, Gəncənin, həm Qarabağın, Bəbirin məkanı, verən güclağın, ağrəbələr tutulmağın. Yaxçı yaman hər qəribə əhvalın, məktublar söylədi, bana ay Həsən. Biz də iki qızıdıq da, biz də başımızın tükündən məktubun içində qoymuşduq. Bənövşə dillənmir yalvar Nərgizə, teltükü göndərib nişana bizə. Allah ömür versin o iki qıza, sən amanat o Allaha ay Həsən. Divanəsən dəli könlüm, bu səhrada nə gəzirsən? Kol da yoxdur bu düzlərdə, sən də sərin su gəzirsən. Qalxanmadım yaylaqlara, enəmmədim bulaqlara, dözüb gəldim əzablara, yay günündə qar gəzirsən. Mən aşığam ataşa, oğlum dorğa barğım qataşa, xiyalım aşandaq, vallah inanmaram ataşa. Dərya səndən kim geçdi? Kim əyləndi, kim geçdi? Dərya xiyallı könlü, görən xiyalından kim geçdi? Mən ikinci sinifdə oxuyurdum. Bu bacım heç məktəbə getmirdi, o bacım da hələ məktəbə getmirdi. Atamı tutdular. Xalq düşməni kimi Sibirə sürgün elədilər. Çünki o Dərələ zonasında axsaqqalıdır. Ham ondan hesablaşırdı, hökumət də ondan sarsılırdı. Hətta paltar sabını nədir? Paltar sabını bizə vermirdilər. Qonşu kəndlərdən, Qabaqlı kəndindən bir ovçu qəhrəman vardı, o. Bir də Ay Səsi kəndindən Oruç kişi vardı. O, öz adlarına sabını alıb gətirib bizə verirdilər. Ata gəldi, uşaqdıq bu bacım Həsənlə, mən biraz belə iriydi, amma bu bacım lap körpə idi. Gəldi, 5 gün qaldı kətdə, deyilər, bu siyasi dustaqdır, Ermənistanda gələk dətdən çıxa. Bu mütləq çıxmalıdır. İndi biz gecə ilə çıxırıq, neyniyək? Nə tərik, qaçaq adam, maşın gətirməyəcək, neyniyəcək? Gecə ilə malların üstünə biz yatdığımız yorqanın, döşəkdən, az, yediyimiz çörəkdən, gecə ilə kətdən çıxmışıq. Getmişik Qarabağa. Uşaq olmuşam.
Atam gələndə mən heç atanı tanımamışam. Atam gələndə mən atanı tanımamışam. Ağlayıb qaçmışam qonşuya. Bacımla qardaşım tanıyıb. Ondan sonra da çox çətin günlərdə, çox əziyyət. Onlar piyada yol gedəndə mən də dallarında gəzdiriblər. Yeriyə bilməmişəm. Bax belə günlər, əziyyətli günlər.